Ermənistan növbəti dəfə onu Rusiya bağlayan arteriyada məhrum qalıb. İki ölkə arasındakı yeganə quru gömrük qapısı Ermənistandan olan yük maşınlarının üzünə bağlanıb. Nəticədə erməni sürücülər bir aya yaxındır Gürcüstanda öz maşınlarında gecələməli olurlar. ETV-nin Gürcüstan bürosunun əməkdaşları həmin sürücülərlə həm söhbət olub yaranmış vəziyyəti araşdırıb. Daha ətraflı Səid Babazadənin reportajından biləcəyik. Bura Ermənistanı Rusiyaya bağlayan yeganə quru yoldur. Lars gömrük keçid məntəqəsini aparan bu yol üzərində uzunluğu 10 kilometrlərlə olan yük maşının növbələri yaranıb və onların əksəriyyətinin Ermənistana məxsus olduğu müşahidə edilir. Bəzi erməni sürücülər artıq bir neçə həftədir ki, Rusiyaya keçmək üçün Gürcüstanda gözlədildiklərini bildirirlər. Yuxarı Lars yolu 30 ildir blokadada qalan Ermənistan iqtisadiyyatı üçün nəfəslik rolu oynayır. Artıq bu nəfəslik də tıxanıb. Ermənistana məxsus yük maşınları bir aya yaxındır Gürcüstandan Rusiyaya buraxılmırlar. Nəticədə bir ucu Tbilisiyə, digər ucu isə Lars qapısına uzanan yük maşının növbələri yaranıb. Maşınların böyük əksəriyyəti isə Ermənistana məxsusdur. Ərazidə antisanitar vəziyyət baş qaldırıb. Oktyabrın 31-dən Gürcüstanda gözləyən erməni sürücü Andranik Sərdaryan bildirir ki, Erməni sürücülərin Rusiyaya buraxılmaması məhz Zəngəzur dəhlizi ilə əlaqədardır. Ermənistan Zəngəzur dəhlizinin açılmasını ləngitdiyi üçün Rusiya tərəfindən cəzalandırılır. Mən bilirəm niyə. Ona görə ki, Ermənistan Azərbaycana dəhliz vermir. Bir baxın, bu növbədə ancaq ermənilər gözləyir. Bizdən savayı heç kim yoxdur. Vəziyyət artıq heç yerdə yaxşı deyil. Oktyabrın 31-dən bəri gözləyirik. Məsələ Gürcüstanla bağlı deyil, Rusiyadan qaynaqlanır. Biz sadəcə olaraq bu əziyyəti Gürcüstan ərazisində çəkirik. Növbədəki maşınların 99,9% erməni maşınları və Ermənistan məhsullarıdır. Məhz bu dəhlizə görə Rusiya bizi cəzalandırır. Lars yolunda yaranmış sıxlıqdan şikayətlənənlər arasında türkiyəli sürücülər də var. Onlar Zəngəzur dəhlizinin açılmasıyla yük maşını sürücülərinin Lars yolundakı stresdən xilas ola biləcəyini deyirlər. Bu kapı açılırsa bir kere Türkiyə içində, Azərbaycan içində çox iyi olur. Səbəbi şu, en azından bizim zaman kaybımız olmadığı gibi Azərbaycan üzərindən gittiğimiz zaman dərdimizi en azından Azərbaycanda anlatabiliyoruz. Yani iyi kötü anlaşabiliyoruz. O yüzden hem zaman kaybımız çok az olacak, hem ekonomik kaybımız çok az olacak. Bu arada hem Türkiye kazanmış olacak, hem Azerbaycan kazanmış olacak. Gözlemekten yorulmuş sürücüler ilerlemeye çalışırlar. Bu ise kaotik vəziyyətə səbəb olur. Türkiyəli sürücüler artık yol yoldaşları arasında strese dözmeyip vefat edenlerin de olduğunu bildirdiler. 13-15 gündür yollardayız. Hala karşıya geçemedik işte. Türkmenistan kapalı, kapalı olduğu için o yandan gidecek olan arabalarda bu güzergahı kullanıyor. Bu güzergahı kullandığı için de aşırı yoğunluk oluyor. Yoğunluk olduğu zaman da aşırı sollamalar oluyor, tamam mı? Nahçıvan kapısı da açılırsa tam bildiğim kadarıyla şu an açık değil. Açıksa da çok az yani. Açıldığı zaman bu yoğunluk kalkar, bu kadar yoğunluk olmaz. Tezlikle kış gelecek. Bu ise o demektir ki, yüksek dağlardan keçen Lars yolu qar səbəbilə yenidən aylarla qapalı qalacaq. Təbiət yenə Ermənistanı müttəfiqi Rusiya ilə əlaqələndirən yeganə quru yolundan məhrum qoyacaq. Mürəkkəb reliyefli bu yollarda erməni istirablarına son qoymaq çoxdandır İravanın öz əlindədir. İndi erməni sürücülərin bu yolda üzləşdiyi vəziyyət Ermənistan hakimiyyətinin Azərbaycanla əməkdaşlıqdan inadla imtina edərək öz xalqını hansı vəziyyətə salmasının kiçik bir nümunəsidir. Zəngəzur dəhlizinin açılması Gürcüstan yolları üzərində yaranmış sıxlığı aradan qaldırmağa kömək etməklə yanaşı, bölgənin tranzit imkanlarını da gücləndirəcək. Bundan isə sadəcə Azərbaycanlı və Türk sürücülər deyil, özlərinin təbirincə desək, həftələrdir yollarda gözlədilən erməni sürücülər də faydalana bilər. Səid Babazadə, Rəhim Talıbov, Gürcüstandan xüsusi olaraq ITV Xəbər üçün.